Hər bir xalq üçün dövlət müstəqilliyini qazanmaq asan başa gəlmir. Azərbaycan da bu yolda çətin sınaqlardan, aramsız mübarizələrdən keçib. Olduqca mürəkkəb tarixi şəraitdə, 1918-ci il mayın 28-də Şərqdə ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması önəmli və əlamətdar hadisə idi. Zəngin dövlət quruculuğu təcrübəsi ilə milli dövlətçilik tarixində dərin iz buraxan Azərbaycan Xalq Cümhuriyyəti gərgin və ictimai-siyasi vəziyyətdə cəmi 23 ay yaşadı. Lakin azadlıq arzusu heç zaman sönmədi. Xalqımız addım-addım inadla müstəqilliyə doğru irəlilədi. Beləliklə, 1991-ci il oktyabrın 18-i Azərbaycan Ali Sovetində dövlət müstəqilliyi haqqında Konstitusiya aktının qəbul olunması ilə xalq uzun illərdən bəri həsrətində olduğu azadlığına qovuşdu. Öz müstəqilliyini əbədi olaraq bərpa etdi. Dekabrın 29-unda Konstitusiya aktı ümumxalq səsverməsi ilə təsdiqləndi. Azərbaycan tarixində yeni dövrün başlanğıcı qoyuldu. Müstəqilliyimiz dünya dövlətləri tərəfindən tanındı. 1992-ci il martın 2-sində Azərbaycan Birləşmiş Millətlər Təşkilatına üzv qəbul olunmaqla beynəlxalq aləmdə de-facto tanınmağa başladı. Əbəs yerə deyilmir, müstəqilliyi əldə etmək nə qədər çətindirsə, onu qoruyub saxlamaq da bir o qədər mürəkkəb prosesdir. Həmin dövrdə bir tərəfdən daxildə gedən siyasi çəkişmələr, hakimiyyət uğrunda mübarizə, digər tərəfdən isə torpaqlarımızın bir hissəsinin erməni qəsibkarları tərəfindən işğal olunması müstəqilliyimizi sual altına qoymuşdu. Lakin 1993-cü ilin iyunun 15-də böyük siyasi təcrübəyə malik Ulu Öndər Heydər Əliyevin xalqın təkidli tələbi ilə hakimiyyətə qayıtması nəticəsində ölkədə təhlükə sovuşdu. Qısa müddət ərzində daxili ictimai-siyasi vəziyyət nəzarət altına alındı, sabitlik təmin edildi. Azərbaycan tərəqqi yoluna qədəm qoydu. Milli ordu formalaşdırıldı. Azərbaycanın milli maraqlarını qorumağa qadir nizami silahlı qüvvələrin yaradılması ilə bağlı təxirəsalınmaz tədbirlər görüldü. 1994-cü ilin mayında atəşkəsin əldə edilməsi ilə ölkəmizin dünya birliyinə inteqrasiyası sürətləndi. Beynəlxalq müqavilələr imzalandı. 1994-cü ilin sentyabrında əsri müqaviləsinin imzalanması müstəqil Azərbaycanın iqtisadi inkişaf konsepsiyasının əsasını təşkil edən Milli Neft Strategiyasının əsasını qoydu. Ölkəmiz qısa müddətdə qədim İpək yolunun bərpası, Bakı-Tiblisi-Ceyhan, Bakı-Tiblisi-Ərzurum neft və qaz xətlərinin çəkilişi kimi qlobal layihələrin fəal iştirakçısına və təşəbbüskarına çevrildi. Ulu Öndərin uzaq görən siyasəti nəticəsində 1995-ci ilin noyabrın 12-sində demokratik, hüquqi dövlətin təməlini təşkil edən konstitusiya qəbul olunması ilə daha geniş miqyaslı islahatlar aparılması üçün normativ hüquqi bazanın formalaşdırılmasına başlanıldı. Beləliklə, Heydər Əliyevin hakimiyyətə qayıtması ilə Azərbaycan öz müstəqilliyini möhkəmlətdi. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vassalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaqdır. Ümumili lider Heydər Əliyevin siyasi varisi, layiqli davamçısı Prezident İlham Əliyevin hakimiyyətə gəlməsi ilə Azərbaycanın müstəqilliyi daha da möhkəmləndi. Ölkəmiz regionda, dünyada söz sahibinə çevrildi. Məhz dövlət başçısının həyata keçirdiyi uğurlu siyasət, ordu quruculuğu sahəsində aparılan islahatlar, güclü iqtisadiyyat, beynəlxalq səviyyədə qazandığımız uğurlar nəticəsində bugün müstəqilliyimizin bərpası gününü torpaqları azad olunan xalq kimi daha böyük qürur, fəxirlə qeyd edirik. Müstəqil Azərbaycan üçün canlarını fəda edən qəhrəman oğullarımızı böyük ehtiramla anırıq. 30 ildən sonra biz ərazi bütövlüyünü bərpa etmiş ölkə kimi, Ermənistanı məğlub etmiş ölkə kimi bu yübileyi qarşılayırıq. Müstəqillik bizim ən böyük sərvətimizdir, ən böyük dəyərimizdir. Və müstəqillik illərində biz bir amalla yaşayırdık ki, doğma torpağımızı düşmənin əlindən alaq, işğaldan azad edək və ərazi bütövlüyümüzü bərpa edək. Və buna biz nail olduq.
Thank you.